1992-ci il mayın 8-də Qarabağın mərkəzi olan Şuşa şəhərinin ermənilərin ələ keçirməsi həm də minlərlə insanın öz doğma yurdlarından didərgin düşməsi demək idi. Elə qarşıdakı sujetimizin qəhrəmanı kimi. Cəfərovlar ailəsi Şuşanı mayın 8-i günü tərk edənlərdəndir. Ailənin başçısı sahib dayı deyir ki, Şuşanın nə vaxtsa işğal olunacağı heç kimin ağlına gəlməzdi. Ancaq onların gözlərinin önündən getməyən ən mühüm məqam 5 nəfərdən ibarət ailənin Şuşadan çıxdıqları həmin qanlı qadalı gündü. Elə xeylə seyr elədik Şuşanı, kəndlərin, dedik bəlkə də baxırıncı bir günmüşdə. Elə həqiqətən də elə heylə olmuşmuş elə. Gözlərik gördük, heç bir səs ki yox. Sonra gəldik Laçına, Laçından bizə gördük ki, Bakıdan bizə güya kömək gəlir, o sarı avtobuslarda, vayinələr, hərbiçilər, zatlar. Bizdən olan maşoförlər yedik havaydı söhbətdir, də yedib eləmən, ücretay məlum olub ki, Şuşa alınıb da. Sahib dayı erməni quldurlarının Şuşada insanlara verdiyi əziyyəti heç vaxt unuda bilmir. O, şahidi olduğu hadisələri indi kədərli xatırlayır. Rəhmətli Bəşir kişi vardı, pekanı da işləyirdi. Biz ücretə çıxan vaxtı 4 yol deyirlər, 3 növrəli internet vardı onun yanında. İnanırsınız, kinin ətər vurdusa o top mərimsiydi, qrat mərimsiydi, yağız özdən. Telefon liniyaları vardı, svetofor vardı. Onun bağırsaqları gözümüzün qabağında. Oradan asıla qalmışdı. Şuşanın işğalı başqaları kimi sahib dayının da ailəsinə itki yaşadıb. O qardaşı Mayıldan hələ də xəbərsizdi. Nə öldüsü, nə də ki qaldısı barədə bugünə qədər heç bir məlumat əldə edə bilməyib. Ancaq sahib dayının ailəsi Şuşanın işğaldan azad olunacağına inanır. Elnar İbrahimova, Rəhman Əsədov, Sənan Səlimov, Yevlax.